müdirə götürürük. Razılaşdırılmış Milli Şuranın mitingi keçirilən ərazidəyik. Hal-hazırda polis, güvənlik tədbirləri və ərazi polis xidmətinin patrulları gəlir. Ən son xəbərləri bizdən almağa davam edin. Ən son xəbərləri biz sizə çatdırmağa davam edəcəyik. Miting iştirakçıları da yaxınlaşmağa davam edirlər. Və biz sizin üçün bütün məlumatları anbaan görüntüləyən meydana yaxın ərazidə mövqe seçmişəm və hadisələri interneti alınan məlumata görə ərazidə birazdan sonra, yəni miting başlanılan vaxtı ərazidəki internet şəbəkəsini dayandıracaqlar. Ancaq biz çalışacağıq ki, mitingdə çəkdiklərimizi tez bir şəkildə sizə ərazidən 1 kilometr kənara çıxaraq sizinlə paylaşaq və bizi izləməyə davam edin. Biz sizə ən son xəbərləri miting keçirilən ərazidən çatdırmağa davam edəcəyik. Yeah.